Damla Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 18, sual 5. Bu sualımız cədvəllər bölməsinə aiddir. Gördüyümüz kimi, bizə verilən cədvəldə müəyyən ədədlər təsvir olunmuşdur. Lakin cədvəlimizin xanaları rənginə görə bir-birindən fərqlənir. Yəni, bu deməkdir ki, rənglər müxtəlif olduğu üçün biz mavi rəngli xanalara bir istiqamətdə, yəni burada yerləşən ədədlərə bir istiqamətdə, digər xanadakı ədədlərə isə başqa bir istiqamətdə baxmalıyıq. Cədvəlimizə sətirlər üzrə, yəni bu istiqamətdə yanaşmalıyıq. Buna uyğun olaraq bizim 4 sətrimiz mövcuddur. Və bu sətirlərin hər biri müəyyən bir misalı ifadə edir. Amma bu misallarda gördüyümüz kimi əməllər verilməmişdir, ədədlər təsvir olunmuşdur. Biz bu əməlləri özümüz qeyd etməliyik. Əgər biz bütün ədədlərə, yəni mavi xanadakı ədədlərə toplananlar kimi baxsaq və bu qaydanı digər sətirlərin hamısına tətbiq etsək, o zaman bir sıra əməllər meydana çıxacaqdır. İlk əməlimizi hesablayaq. 3 üstə gəl 4, üstə gəl 2 bərabərdir. 3 üstə gəl 4 bərabərdir 7, 7 üstə gəl 2 bərabərdir 9-a. Deməli, bu bərabərliyimiz doğru oldu. İndi ikinci sətrə baxırıq. 4 üstə gəl 5 üstə gəl 2 bərabərdir. 4 üstə gəl 5 bərabərdir 9, 9 üstə gəl 2 bərabərdir 11-ə. Gördüyümüz kimi, bu bərabərliyimiz də doğrudur. İndi üçüncü sətrimizə baxaq. 6 üstə gəl 4, üstə gəl 3 bərabərdir. 6 üstə gəl 4 bərabərdir 10, 10 üstə gəl 3 bərabərdir 13-ə. Bu misalımızı da hesabladıq və cavab doğru oldu. İndi isə bu qaydanı 4-cü sətrimizdəki ədədlərə tətbiq edək və sualı tapaq. 7 üstə gəl 3, üstə gəl 4 bərabərdir. 7 üstə gəl 3 bərabərdir 10, 10 üstə gəl 4 bərabərdir 14-ə. Deməli, sual bərabərdir 14-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.